Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda Nizəfər Ali başkomandan cənab İlham Əliyevin rəhbərliyi altında aparılan 44 günlük vətənnə müharibəsi Azərbaycan ordusunun tam qələbəsi ilə başa çatdı və Ermənin təcavüzünə son qoyuldu. Lakin müharibənin törətdiyi fəsadlar qazilərimizə, o cümlədən doğmalarını itirmiş şəhid ailələri, terror aktlarından fiziki və mənəvi zərər görmüş insanlara öz mənfi təsirini göstərmiş oldu. Belə ki, bu faktorlar insanlarda posttravmatik stress pozuntusu, depressiya, ünsiyyətə çətinlik, suisidal fikirlər, aqressiya, zərərli vərdişlərdən asılılıq və digər bu kimi halların yaranmasına səbəb olur. Xatırladaq ki, Fövqəldə hallar Nazirliyi 112 qaynar telefon xətti vasitəsilə vətəndaşlarımıza 24 saat fasiləsiz təcili psixoloji yardım göstərilməsi fəaliyyətini davam etdirir. Bununla yanaşı, müharibənin fəsadları nəticəsində psixi problemlər yaşayan vətəndaşların psixoloji reabilitasiyasını səmərəli təşkili məqsədi ilə Fövqəldə Hallar Nazirliyi tərəfindən Türkiyə Respublikasından 20 nəfər klinik psixoloq və psixoterapevt dəvət olunub. Qazilərin, şəhid ailəsi üzvlərinin, terror aktlarına fiziki və mənəvi zərər görmüş insanların psixoterapevtik müalicəsinin təşkili məqsədi ilə həmin mütəxəssislərin Azərbaycanlı nəstəkdəşlər ilə birgə fəaliyyət göstərməsi nəzarət olunmuşdur. Səfər zamanı həmçinin mütəxəssislər arasında təcrübə mübadiləsi aparılacaqdır. Vətəndaşlar Fövqəldə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə zəng edərək mütəxəssislərlə görüş vaxtını təyin edib, ödənişsiz şəkildə müvafiq psixoterapevtik yardım ala bilərlər. İnandırırıq ki, bir-birimizə mənəvi dəstək olaraq müharibənin qoyduğu fəsadları tezliklə aradan qaldıracağıq.